Mən deyəndə ki, biz tarixi ədaləti bərpa edirik, tam haqlıyam. Mən mümkün təhlükəsizlik konferansında bütün dünyaya və bu canlı formatda aparılmış diskussiya əsnasında sübut edə bilmişəm ki, bu bizim tarixi torpağımızdır. 19-cu əsrin əvvəllərində kürəkçək sülh anlaşması haqqında məlumat vermişdi. Dünyada geniş ictimai fikirdə heç bir məlumat yox idi. Əfsuslar olsun ki, hətta Azərbaycanda bu müqavilə haqqında geniş məlumat yox idi. Kürəkçək sülh müqaviləsini Qarabağ və Şuşa xanı İbrahim Xəlil xan imzalamışdır. Digər tərəfdən Çar Rusiyasının generalı imzalamışdır. O müqavilə internetdə var, hər kəs baxa bilər. Və əminəm ki, mənim bu sözlərimdən sonra indiki döyüş meydanında vəziyyəti maraqla izləyən geniş beynəlxalq auditoriya gedib bu saytlara girəcək, baxacaq, görəcək ki, o müqavilədə erməni xalqı haqqında bir kəlmə də yox idi. Çünki erməni xalqı o vaxt orada yox idi. Erməni xalqı Kürəkçək, Gülüstan, Türkmənçay, sülh müqavilələrindən sonra bizim dədə-baba torpaqlarımıza gətirildi. Məqsədyönlü şəkildə gətirildi və ölkəmizin ən dilbər güşələrindən biri olan Qarabağda yerləşdirildi. Onlara şərait yaradıldı. Məqsəd aydın idi ki, imperiyanın yeni torpaqlarında dini tərkibi dəyişdirmək, müsəlmanları öz dədə-baba torpaqlarından qovmaq, didərgini salmaq və yeni reallıq yaratmaq. Buydu məqsəd. Və bu məqsədə əfsuslar olsun ki, çatdılar. Ondan sonra Dağlıq Qarabağ bölgəsində kütləvi qaydada erməni əhalisi qonşu ölkələrdən gətirildi, yerləşdirildi. Azərbaycanlılarının dədə-baba torpaqlarına yerləşdirildi və onlara xas olan xəsiyyəti nümayiş etdirərək yavaş-yavaş bizim bütün torpaqlarımıza sahib çıxmağa başladılar. Və 20-ci əsrin əvvəllərində Bolşevik inqilabından sonra böyük təhlükə var idi ki, Bolşevik hakimiyyəti Dağlıq Qarabağı Ermənistana verəcək. Qafqaz bürosunun protokolları var. İyul ayında, 21-ci ilin iyul ayında Qafqaz bürosunun protokollarına baxmaq kifayətdir. Və belə təhlükə var idi. Ancaq hesab edirəm ki, Nəriman Nərimanovun və digər düz qiymətləndirən şəxslərin səyləri nəticəsində buna nail ola bilmədilər. Və Qafqaz bürosunun protokollarında göstərilir ki, Dağlıq Qarabağ Azərbaycan tərkibində saxlanılsın.